20 yanvar şəhidlərinin xatirəsinə həsr olunan yarışlardan daha birini Azərbaycan Kung Fu Federasiyası və Şərur İdman Klubu birgə təşkil edib. Bu haqda növbəti sujetimizdə. Burada sizi görməkdən çox şadam. Azərbaycan Kung Fu Federasiyası və Şərur İdman Klubunun birgə təşkilatçılığı ilə 20 yanvar şəhidlərinin xatirəsinə Kung Fu döyüş növü üzrə açıq respublika turniri keçirilib. Yarışın açılış mərasimində çıxış edənlər şəhidlərimizin xatirəsini ehtiramla anıblar və turnirin əhəmiyyətindən danışıblar. Dövlət himni səsləndirildikdən sonra yarışlar açıq elan edilib. Azərbaycan Kung Fu Federasiyasının və Şəhid İdman Klubunun Şəhidlər Ölməz Vətən Bölünmə şüarı altında keçirdiyi 20 yanvar şəhidlərinin xatirəsinə həsr edilmiş yarışımızda məqsədimiz vətənin azadlığı və suverenliyi uğrunda canlarından keçmiş Azərbaycan oğul və qızlarının əziz xatirəsini ehtiramla yad etməkdir. Yarışda ümumilikdə 150 idmançı iştirak edib. Turnirin əvvəlində vəskar idmançılar yarışıblar. Turnirə peşəkarlar arasında keçirilən 10 döyüşlə yekun vurulub.